Türkiyə prezidentliyinə namizəd Muammar İncə hazırki prezident Rəcəb Tayyib Ərdoğanın evinin qarşısında miting təşkil edib. Ərdoğan öz şəxsi yaşayış evi üçün İstanbulun tarix boyu dini mühafizəkar ərazisi sayılan Üsküdar bölgəsini seçib. Özünü dini hüquqların müdafiəçisi olaraq təsvir edən Ərdoğan üçün Üsküdar mənəvi istehkama çevrilmişdi. Buna görə də Muharrem İncənin Üsküdar səfəri onun tərəfdarlarına verdiyi ciddi bir mesaj idi. Ərdoğanın evinin önündə ona meydan okudu. Türkiyənin Muharrem İncəyə ihtiyacı olduğu burada görülüyor. Bunu hiçbir kimse durduramayacak. Muharrem İncə kesinlikle Cumhurbaşkanı olacak ama tüm Türkiye'nin Cumhurbaşkanı olacak. Seküler Mustafa Kemal Atatürk tarafından yaradılan ve İncənin təmsil ettiği CHP partiyasına dindar seçiciler tarafından dərin şübheyle yanaşılıb. CHP uzun müddət universitet ve məhkəmələrdə hicabı qadağan ederek dinə nəzarət edib. Bu qadağa Erdoğan tarafından ləğv edilmişdi. Lakin Muharrem İncənin mesajı hamı üçün ədalət və azadlıq olduğu üçün insanların CHP partiyasına münasibəti dəyişib. Sen 1 milyonu kucakladığımızda solcu solcu yok, başörtülü başörtüsüz yok, Türk Kürt yok, Alevi Sünni yok, 81 milyon var, 81 milyon. Muharrem İncənin dindar ailədən gəlməsi onun bu mesajını daha da güclü edir. Təqaüdə çıxmış fizika müəllimi özü də tez-tez ibadət edir. Mitingdə iştirak edən bu iki bacı elə düşünür ki, İncə CHP-ni keçmişindən ayırıb, yeni gələcəyə aparır. Bu ruhu yakalayamadı. Ama Muharrem İncə ilə yakalandı yani. Birleştirici bir tavrı var. Yani bütünleştirici bir tavrı var. Ayrıştırıcı değil yani, ayrıştırmıyor. İncənin seçki kampaniyası partiyasının əvvəlki qəzəbli polemikalarından qaçınmaqla xarakterizə olunur. Bunun əvəzinə o, Ərdoğana hücum etmək üçün ağıllı üsullardan istifadə edir. Ancaq hələ də Üsküdarda güclü dini dəstəyini saxlayan Ərdoğan seçicilərinə xəbərdarlıq edib ki, əgər o məğlub olarsa, insanların qazandığı dini hüquqlar təhlükə altına girəcək. Ərdoğanın əldə etdiyi uğurlardan biri də böyük bir mühafizəkar orta sinifinin ortaya çıxması olub. İncə öz mesajları ilə mühafizəkar seçicilərin inamını qazanmağa çalışır. Bu seçici qrupunun dəstəyi son 16 il ərzində Ərdoğanın uğurunun əsas zəmini olub.